Qazımızın mətbuatı ilə yəni böyük qardaşı yox. Bu qazı bu qarda bu deyir mənim qohumlarıma deyir ki, böyük qardaşı Azərdir. Mənə qayıdıb deyir ki, nazım sən evi pulu verəcək şeylə bir yerə deyir. İndi əmim oğlu da şahiddir bu. Yox, yanına gələr bizə də bu adam bilirsiniz də qazıdır. Qazı ola bu adamın evini satıb pulunu verməyir. Özü də bilir işin mahiyyətini hamısını. Hüseynlə dostu, Hüseyn bilər o bilər, bizim bu işlə xəbərdir. Hüseynlə deyir dostu, özü mənim qohumu əmmi oğlundan danışıb, qalxınca danışıda yaman onkisi sən dün ki, ev alacaqsan, ev hanı? Bıraq, sən çığırma. Yox, çığırmıram, yox, mən çığırmıram. Mən dedim ki, çıxın gedin burdan, nəyə səs edirsən? Sən əmmi oğlundan danışdın neçə dəfə, yaman onkisi al gününü, böyük qardaşı, qədri əmmi oğlundan danışdın. Əmmi oğlundan danışdın. Səs eləməyin, əlçin gedin. Danışdın ki, amma böyük qardaşı kimi arxayın ol. Sən onu da pul vermədilər Hüseynə. Sən alınma al verəcək. Ev alacaq sənə. Sən də nəyə alıbdır? Tutdurma ağzını. Bir dəqiqə, Hüseyn. Hüseynim, bizə buradaydı, biz burada alırıq. Nazım əlim, bir dəqiqə. Yeni öhbas edir qardaşı. Bir dəqiqə cəzə böyük. Deyirəm, oğlanların nəsə alıbdır. Bir dəqiqə səbir ol. İndi bir saat biz maşında oturub burada baxırıq. Sen buradadır, sən girin. Orada biz baxırıq, görürük. Deyir ki, yoxdur. Deyir ki, yoxdur. Kişi tək gəlmişdir, Hüseyn qabaqdadır. Deyir ki, yoxdur. Mən bu dəqiqə gəlmişəm. Bu dəqiqə bayaqdan orada baxırıq ki, burada Hüseyn. Mən aladım, məsələn, bu ayı da aladım. Nazım bəy, bir dəqiqə cəzə versin. Mən bu dəqiqə gəlmişəm burada, sən məni gördün Hüseyn. Aa, bə orada baxırıq da, maşından baxırıq. Sənin başın xarabdır ki, sənə mən gəl Hüseynə adam qabırsan da. Pardon, bütün indi sən biləsən də, sənə mən vaxtına dedim ki, sən Hüseynlə aralıca. Mən demişim. Sən o vaxtı sənətləri boynuna alıb, qoplarını da bilir, dayım oğlu da bilir. Hamısını danışıb gəlmişim. Mən sənə o vaxtı sən onda dedim, heç onunla yaxınlaşmırdın da. Heç ev gedən. Məlum, sizin qardaşınız bu qazinin... Telefon da yığışsın. Telefon da elə kameradır. Çıxın buradan, xanım. Çıxın buradan. Al atma. Hüseynlə sözləri atma. Yaşlı adam var burada. Yaşlı adamlar var da. Hədə qorxu gəlməyə mənə. Get orda küçədə Hüseyn. Mən şunlarsa mənə çəkmək icazəm var, qazi deyə da. Get orda tut. Adam qazi deyə. Get orda tut. Orda tut Hüseyn, orda söhbət edin. Əlimizi yanmasın. Burası sizin evinizdir. Yaşlı adam var. Burası mənim anamın evidir. Anamızın evidir. Hüseyn burada kalmıyor. Hüseyn burada kalmıyor. Hüseyn evidir bura. Bəli, Hüseyn'in evidir. Hüseyn evidir. Sen çıksın sana cevap versin. Gedin yoklayabilirsin. 102 Hüseyin. Yoksa mask oldu. Gedin yoklayabilirsin. 102 Hüseyin vurgunan. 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 Sizin ihtiyarınız yoktu. Bu mənim peşin faaliyyətindir. Yaşlı adam var. Bu adam qazi deyə qalıb küsələrdə. Batısını dəlixanıya salıb. Siz özü də qalıb küsələrdə. Hüseyin papar Hüseyinlə söhbət. Necə adam deyir ki, siz əmsə oğluna söz vermişsiniz ki, ev alıb verəcəyik. Mən bunlardan qabalamışam. Mən söz at verməmişam. Mən bu dedim ki, Hüseyinlə yaxın durma. Mən buna baxdan üzrə deyir. Bu da yaxın durma adamın evini satandan sonra yaxın durma nətə durması? Küçədə qalmışam, burada patbalda qaldım. Mən burada patbalda yaxın. Hüseyin bilər, bu bilər. Özünü siz bilərsiniz. Gedin Hüseyin kənarda tapın, neylisiniz elə. Hüseyin buradaydı. Bax, 5 dəqiqə bundan qabaq buradaydı. Hansı həyatıya? Bura küçədir, bura küçədir, bura sənin həyatın deyil. Yaşlı adamın narahat edən heç bir iş görmürüm. Kim olur? Mən Junaysa, mən məzələnməyə gəlməmişəm, bura. Mən sənə deyirəm ki, mən də sizə deyirəm ki, sizin qapınızın girişi də orucdadır. Bu yüzden sizə giriş verilməyibdir. Qanunsuz giriş əldə eləmirsən deyirsən, məni qova bilməzsən burada. Bura dövlətin, mənim dəxli var. Necəsə mənim dövlətimi torpağından necə qovursan? Kimsə necə mənim dövlətimi torpağından qovursan? Keçmə burada, sən nə deyirsən ki? Mən də sənə deyirəm ki, sən məni qova bilməzsən burada. Mən sənə deyirəm ki, girmə sən mənim həyatımı. Sən həyatın deyil burada. Bura dövlətindir. Ay kişi, bura dövlətindir. Bura mən bələdiyyəyə pul ödəyirəm. Necə pul ödəyirsən? Küçəyə nətə pul ödəyə bilərsən sən? Bələdiyyəni də yığın çağırın bura. Bələdiyyə pul ödəyirlər, küçəni zəbt edirlər. İşə bax da. Bura dövlətin həyəti zəbt edirlər. Əlavə qapı açıq. Gördüyünüz kimi. Bəli. Gördüyünüz kimi bu qardaşların qanunsuz əməlləri davam edir. Baxın, bura binadır. Binanın həyət yanı sahəsini bu adamlar zəbt edib, deyir biz bura pul ödəyirik. Bax.
Baxın, bu adamlar buranı zəbt eləyiblər. Deyirlər ki, bura biz bələdiyyə pul ödəyirik, bura bizimdir. Bura necə onun ola bilər? Bax, bu küçədir, yoldur. Buran necə onun ola bilər? Necə buranı zəbt eləyib öz üçün burada qapı açıb arxaya, öz istədiyi kimi hərəkətlər eləyir və deyir ki, mənimdir bura. İndi Nizami rayon bələdiyyəsi zəhmət çəksin əraziyə təşrif buyursun Naxçıvanski küçəsinə. Görək bu məsələ ilə bağlı konkret icra hakimiyyəti mövqeyi nədir? Bu adam buranı necə zəbt eləyə bilər? Baxın, baxın, burada ağıllı başlı konstruksiya ilə zəbt gedir. Adam burada podval tutmuş, hər şeyi zəbt eləyib. Bəli, 102 xidmətindən çağırın Nizami rayonunda. Danışın. Adresi də nə qoy polis göndərsin. Adresi demişəm, indi bura polis göndərir. Naxçıvan 11. Naxçıvan 11. Jurnalistlərə də əl atırlar, deyən gəlir jurnalistlər. Bəli, bəli. Canlı yayında. Gündəmədir söyləyin. Hal-hazırda 24-cü polis bölməsində təhlükəsizlik xankiyə bir şey aparır. Adresi denə bura post patrul göndərsinlər. Bura post patrul göndər. Jurnalistlər də əl atırlar artıq. Hüseyn də burada içəridə deyil, evində deyil. Böyük qardaşı deyil, yoxdur. Bir maşında gördü ki, burada deyildi. Bizi görən kimi içəri saldı Hüseyn. Böyük qardaşı deyil, Hüseyn əl atırlar. Əsir, jurnalistlər əl atma. Yedi çikədə tərdim məsəl gəlməyəm, sən çağırmamacaq burasən. Əlsiz danış. Çıx çölə. Əlsiz danış. Qadın çıx çölə. Sən mənə deyə bilməzsən o sözü. Sən niyə deyə bilməzsən? Deyə bilməzsən, dedim demə, deyə bilməzsən. Bura çağırmışam sən. Mən burada çağırmışam sən. Sən mənə dedin mi sən məni çağırmışam? Sən evə içinə gəl, gizim onu danışarsan. Yaşlı adam oğlu gələdi. Özür çıx çölə. Çıx çölə dedin. Çöldə, sən deyəsən çölə içərin qarışdırırsan. Yaşlısısa ağlı gedir evə zamanda. Yaşlı ana bilmir ki, oğlu kimsəsiz bir adamın evini satıb. Qəşət də bilirlər. Niyə bilmirlər? Qazinin evini satıb özü rahat həyat sürmək üçün. Qazinin evini satıb, qazinin küçələrdə qoyub, onu batısını aparıb dəlixanaya qatıblar, özünü də qoyublar küçələrdə. İndi jurnalistlərə əl atır. Özünü də 6 aydır dəlixanaya qoymuşlar. Qazinin qonşunuzdur. Qazinin evini satıb batısını dəlixanaya soxublar. Özünü də qoyublar küçələrdə. Adını da qohum qoyublar. Adını da çəkib bir qohumdur. Mənim qohumum. Qohum. Bu getsin torpaq uğrunda azad eləmək üstündə qazi olsun, gəlsin. Sonra da cəmaatı küçədən qovurlar ki, get burdan yaxın dur. Naxçıvan 5 dəfə yolun o tərəfində Naxçıvan 5 dəfə. Bəli. Orada yaşayırdım. Mənə Allah deyib Gülməmmədov söy hal hazırdır. Bu bir evdə yaşayır. Bu böyük qardaşlıq qohumların əmin. Siz harda yaralanmışdınız Qarabağda? Mən Tərtər Ağdam döyüş bölgələrində olmuşam. Tərtərin Küsərli, Mamırlı, Əksfara, Ağdamın Əhməd Ağalı, Ağdamın Zəngişalı kəndindən minan partlayışçısı istəyirlər, pozuldu. Papanik hospitalına gətirdilər məni. Müalicə elədilər. Onun əl atmanı mən polisdən onu göstərəcəm. Jurnalistlərə təlif. Artıq ondan sonradakı mən 7-5 statiyaya qoyuldum Papanik hospitalında. Məndə bunu Ermənistandan qohumlarım bunlar bilirlər, Əmizanın da qohumlarım bilirlər. Və ondan sonra da əsgərliyimi mən qurtardım, yarasız halı. Siz döyüşüb yaralandığınız halda, bunlar bunu bildikləri halda ki, siz qazisiniz, sizin evinizi satıblar. Bəli, bəli. Və bu günə qədər də nə evinizi alıb qaytarırlar, nə də evi satdıqları pulu sizə verirlər. Satdıqları pulu verirlər. Və verirlər ki, ancaq sənə ev alacaq, amma neçə ildir qalmışsınız küçədə? Sen odur orada dayanan bakır. Keçdi ağacın altına. Ay keçdi o tərəf ağacın altına. İndi mən orada baxdım. Tamam bir başqa mənada gəlmək. Tamam. Tamam. Orası dəlidir. Kim dəlidir? O xəstə deyil, qazidir. Qazidir. Apay yoxlatdırmışıq, qazidir adam. Adamda yaddaş pozğunluğu var, gedir gəlir. Amma adam dəli deyil, heç kimə hücum çəkmir. Onun bacısını aparıb dəlixanaya soxublar. Getmişik bacısınla da müsabir götürür. Çapa sağlam qızı aparıb soxublar dəlixanaya. Baş həkimə rüşvət verərək onu orada saxlayırlar. Qız da təcrübədən çıxmaq istəmir ki, qız da oradan çıxmaq istəmir ki, çıxıb mən küçələrdə qalacağım deyir. Qohumlarımız evimizi satıbdır. Evin gəlsin, çatıb verir. No, oydu o telefon alında. O de o kişi. Yok oran. Karnı. Ha. Bilirik Serdar. Anası da bilir. Mənim yaşım. Yok sen Serdar'dır. Onu bilirik. Sen Serdar'dır. Sen Serdar'dır. Onu görüyor. Buradan girdi Serdar. Bir. Ana. Ana. Siz bir ana olarak oğlunuzun elədiyi bu hərəkətə nə ad verirsiniz?
bir qazini, onun bacısını küçələrdə qoymaq nə qədər bir kişiyə yaraşan hərəkətdir. Bir oğlunuza demirsən ki, bala, mən sənə südü vermişəm. Qanun çərçivəsi, qanun baxarı var. Gəldin, gedin. Kim bu qohumların qonşuları hamı bilir? Qohumların da gələk elə. Artıq kızın aparan işçilər. Kimdir də qadın? Çıxsın Hüseyin, açıqlama versin də bir dənə. Sən özün də bilirsən ki, mən o vaxt yanında sən dedin, qələt elə bildiyim ki, deyədim Hüseyinə pul verəcək. Və Allahın cəzasını düşəcək, altına çıxa bilməyəcək. Bir qazinin evini satmaq, onun bacısını dəlixanaya rüşvətlə soxmaq nə qədər bir kişiyə yaraşan hərəkətdir? Bir sual vermirsiniz siz oğlunuza. Hüseynin bacısı, Nazimin bacısı Arzu, hal-hazırda Maçdağa ruhi dispanserdə yatır. Və onun pensiya kartı da Hüseyində olub. Bu günə qədər Hüseyin onu... Hüseyin gedib etibarnamə alıb, yox ki, mən onun pensiyasını alıb. Onu xəstəxanada alıb. Yox, bacısının kartını. Yox, oğlunuzu çağırın, deyin, gətir cəmatın batısının kartını qaytar. Sən nə gəzir onları? Gedib hələ xəstəxanadan etibarnamə alır. Oğlum burada idi bu dəqiqə, biz buradan keçəndə. Biz orada maşında oturmuşduq, oğlu gözdür. Oradan bura gələnə qədər yox oldu. Evin içində giribdi, girib evdə oturur. Qonşulardan soruşduq, dedilər, gir evə. Az yox, mənim evimə heç kim gedə bilməz. Biz girmirik, sənin oğlun sənin evində yaşamır. Sənin oğlun sənin evində yaşamır. Yox, onun oğlu nə ailəsi var, nə həyatı var deyən başqasının da ailəsinin həyatını dağıtmalıdır. Cəmatın bacısını dəlixanada pulla saxlamaq nə deməkdir, ayana? Sən bir oğlundan soruşmursan bunu ki, sən utanmırsan cəmatın bacısını aparıb dəlixanaya soxursan. Təzənə mən xırdaca deyəyəm ki, mən onun pulunu yiyəm, qanı eləyəm. Heç kəs demir ki, anam yasın ona verir. Əmə oğlu babanı da yiyəm. Yalvarın onu kişinin adını sənə adını verir. Anam, bax, indi özünün boynuna deyir. Yazadır, nazım deyir, siz də deyim, siz kimsəyə nə deyəcək pulu qaytar. Vallahi görmürüm. Ayın onunla görmürüm. Yox, bizim polis gəlib onu aparacaq, ona görə. Bətəm 2 dənə Onun da cəzası veriləcək. Artıq prezident də bana xəyələ nəzarət eləməmişim. Yerinə getirin. Prezidentin dəmir yumruğundayım. Xəbərim var. Onun da Hüseyin və arxasında tutun. Hamısı tutulacaq. Bak bu mənim dəmir yumruğum görürsən. Bu mənim dəmir yumruğum mənim. İndi onun cəzasını həbsin Bakı üzrə. Qoğun ağabana cəzasını alacaq. Altından çıxa bilməyəcək. Bəli. Altından çıxa bilməyəcək. Canımı qoymuşam vətənimizdən. Salmalımı ötürəcəm. Sənəm, o qarşı sizə deyirsiniz ki, prezidentimizin altında da almışam. Hansı bunu? Onun bazı... Prezidentin komissiyasını da almışam. Xanım, bir dəqiqə, səbir o... Kim əli var bu hamı? Tala, dinlə, quzu kəsim, dinlə. Məştəqə dəlixanasından oğlumuzun adına bunun bacısının etibarnaməsi verilir pensiyası ilə bağlı. Sənin oğlun bunun bacısının pensiyasını niyə alır? Ya niyə alır? Bankalarda da hamısında oğlunun şəkilləri var. Pensiyası, dəxli yoxdur, pulun məbləğinin dəxli yoxdur. Qanunsuz pul alır. Qazinin bacısının xəstə adını qoyub pensiya çıxardıb bunun pulunu almaq nə deməkdir? Məni qazini küçədə qoymaq nə deməkdir? Canımı qoyub sağlamımı demişəm, ikinci qrup əlləm. Bu da Mehriban Əliyev qazilərə baxır, bu da prezidentimiz qazilərə baxır. Altından da çıxır. Elə o baş attırıb da onda. Buna etibarnamə alıb ki, arvadın sənə arvad olmaz, gəl boşuyum onu. Sənə deputat qız alacaq, nəyəcəm, bunu yoldan çıxardırmış. Sən vəd edirdi, yandadın sənə cəndiyonlu, mən deyim sənə bibi, heç mənə ev almayıb. Nə, deputat qızı, ha, sevim etmişəm, evim düzəldirsə, hanı, hanı, bax, hala, sən burada belə iqamətkət düzəldirsən, bax, bu var, Bu dəmirlə... Yox, nə bu? Axala, mən bu ərazidə yaşayan adamım, nə Ermənistandan gələndən var, zarfat edirsən sən? Nə Quran axı? Mən özüm də Ermənistanlı yaş. Mən də yer azam. Bu dala qapını nə ilə açmışsınız, hansı qanundan açmışsınız, biz bundan soruşan var. Hanı bayardan əl qovatan oğlun, hara getdi, hara qaçdı? Allah, işə gedir, ya işə! Hanı, biz gələrlə... Hansıdır? Polisdəndir? Polis, bizəndir. Alo. Salam, mələkə. Gələnə qədər.
Sizin narahat edən jurnalistik Bakı News Az Xəbər portalının başlayacaqdırıdır. Hal-hazırda biz hadisə yerindəyik. Demək, çəkiliş edirik. Şikayətçinin şikayət elədiyi şəxslər bizə qarşı da fiziki təzyiqlər göstərdilər. Qadına şiddət göstərdilər burada, jurnalist qadına. Xahiş edirik, bir dənə əraziyə postpatrol göndərərdiniz. Bu adamlar artıq qanunu tanımırlar. Deyir, gedin kimə şikayət edirsən, bizi dövlətin küçəsindən qovurlar. Yəni biz jurnalist fəaliyyətimizi yerinə yetirə bilmirik ki, çünki biz küçədən qovuluruq. Naxçıvansk 11 elə parkın önündədir, yolun kənarıdır. Sən qaçdır Qazaxıstana məsələ boşaltıracaq. Onun üçün də Ordubad marketdir bura. Etibarnama verir bir məmə dostiyinə və Qazaxıstanda maqam qoşqularına deyir ayırdım. Buyur. Və bir gün Nazim gələndə Azərbaycana gəlir görür ki, Hüseyin evi satıb, buna da deyir ki, mən sənin üçün kirayə ev tutacağım. Kirayə evdə hələlik qal, ev alana qədər. Kirayə evdə tutubdur buradan, xalqlardan tutub. Kirayə evdə tutub və evin yiyəsi gəlib pulu istəyəndə Nazim görür ki, evin pulu verilmir və gedib... Senari qrupları, Hindistan filmi çəkiblər. Mənə qoydu Məşdə Avropa xəstəxanaya. Məşdə Avropa xəstəxanada 50 manat həkimlərə pul verdi. Mən stres keçirdimmiş adamı daha da keyləşdirməyə başladı. Gündən günə mən arıqlamağa başladım. Gündən günə mənə yanıma gəlmirdi. Ancaq iğnələr vururdu. Pul həkimlərə çağırdı, mənə iğnələr vururdu və mənə həyatdan məhrum eləyirdi. Yəni qanunda da var ki, bilə-bilə bilərəkdən cinayət işini törədib, örfasıdır, hər məki şəxsə 8 il düşdü, qohumam əmzanın da gəlir, onunla gəlib soruşurdu ki, Nazım haradadır, deyir, Nazım Moskvadadır. Sorumuz, bizə niyə zəng eləmir, deyir ki, mən bilim niyə, qoyun mənim əştəxəyə rüb vəstəxanaya. Mənə bilsəkdir, Nazım üçün ev tutar, ev tutub və evin yəsi mən kirayə pulu vermədiyinə görə çıxarcanda Nazim etirazın bildirəndə Hüseynə, Nazimə aparı qoyur ruhu dispanserə. Və bir neçə aydan sonra deyirlər, bu dəlidir, ürəqli başlı adamdır, bunu buraxırlar. Lakin bacısı Arzu, hal-hazırda, maçdağa ruhu dispanserində yaşayır. Çıxmır, çünki ağıllı olsa da çıxmır. Niyə çıxmır? Küçələrdə qalmamaq üçün, bir qadın xeylağın küçədə qalmaması üçün çıxmır. Evin məsələsi Nazım düzək ki, mən qalabım, mən qalırdım küçədə sənin kimi. Dünən də müsahibə verəndə dedi ki, mən bacımı gedim oradan çıxardım, bugün çıxardım, amma aparım arda saxlayım. Özü küçələr dəniz qırağında gedib küçədə yatır. Ağlayır gözünün açın, ağlayır ki, Nazım məsələsi tez düzət ki, mən sonuçta çıxdım qayıb evdə. Bunların istifadə edib və haqqın, hüququn bilməməklərindən istifadə edib. Bilməmədov Siyed, gedib ruhu xəstəxanaya, Batısı Arzu xanımla etibarnama alıb və bu günə qədər Siyenov, Siyen Bilməmədov, Batısı Arzunu təqaydın alır, xəstəliyi təqaydın alır. Bəli. Hər yerdə də onun adı da var, gedib, onun nə əxtiyarı var, gedib o xanımla. Onun pulsuz alır, onun çeksiz nədər alır. Bibi, Allahın cəzasına düşəcək. O, bir dəkə, qohumlarını da bilir. O, insan deyil, bu adam robotdir. İnsanlıqdan çıxan bir insandır. O, belə ki, Allahın cəzasına düşəcək, altını çıxa bilməyəcək. Ayrıq, bu nəyə gəlir, başa nəyə gəlir, işini çıxarırlar. İndi mənim başıma belə oynayır. Mənim işimini yola tutar. Qohumlarını öldürür. Tanrımın üç vaxtında, üç ildir. Ben lazım da qohumlarını. Küçələrdə, o küçələr, bitki çörək güclə, yaxşı insanların sayəsində köməli edilə gəlir. Sən oğlun bu evdə yaşayır, ona görə bura gəlmişir. Nazim, acı da çıxardırsan xəstəxanadan və gəlir bu evdə yaşayırsan, Hüseynin payı keçir adua, Hüseynə olan vərəsəli payı keçir adua və burada yaşayır. İnşallah Allahın köməli. Böyük qardaşı Hüseynin, Azər. Bilməmədov gördünüz də bizə əl attı, təqdir elədi, təqdir elədi. Azər ayrıdır. Ayrı deyil, burada bizi döyən oydu. Xəbərim yoxdur demək hara, jurnalistə əl atmaq hara. Siz çörəyi nədən yiyirsiniz? Nədə, məni tək görmüşdü, zəndi, Allahın cəzanda çölə altını çəmiyib, mülahat böyüdür. Bizim işçilərdə gələdi, altını çəmiyib, çəmiyib, arkasını duranlar var. Mən bu hala salmamalıydım. Biz kimşidə yox. Müzami Rayonlar Kürtəsi.
altına çıxdım bir də. Ona bütün hər yerdə məni qoruyurlar. Ayışdır. Necə elə bildim mən ana yox, ata yox, qarda yox. İndi mənim prezident də bana qazilərimiz, doğma qaba hər yerdə qoruyurlar. Allahın cəzasına düşdü da altından çıxa bilməyəcək. Yenə sizə yaxşı adamlar, insan adamları sayəsində mən bu yerə çıxdım. İndi ona görə Allahın cəzasına dartır. O da anası da deyir ki, anası da deyir ki, oğlum elib gedin verin polisə tutsuna qoysun içəridə. Mən də ki, kim gəlir ay xala? İndi zənə mən maşına oturub oğlunu burada görürdüm. Getdi girdi içəri də. Da bunu danmağa nə var? O da qapı da açıqdı, o da tindən də qulaq asır. Qulaq asmır. Dəvdə yoxdur. Mənim oğlum da var. Oğlum da indi gələcək inşallah burada qalacaq. Sonra qanun prezident də mənim komissiyaya gələcək. Təsdiq edildi, bəli. Buna mən də düşür. Ona görə bu elimin hər küçəyə saldığına görə, ana yox, ata yox, qardaş yox, bacı yox. Bir bacı qardı. Dörd uşaq, iki qardaş, iki bacı idi. İndi bir bacı, bir qardaş qalmış. Məktəbin onun da məktəbin ruhu xəstəliyi var. Mənim də. İndi o bir qardaş, bir bacı, bir qardaş. Bəs sənin oğlun bu ailəni dağıdıb məktəbə yerləşdirəndə gəlib danışmayıb evdə ki, aparıb bir qadını, bir qadını, bir oğlanı aparıb salmışam dəlixanaya. Yəqin də qardaşı bilir də. Aeroportda elədiyi dələduzluğa görə götürüb atıblar çölə. Bir soruşmadın ki, oğul, sənin vəzifən vardı. Sən niyə atıblar çölə? Əmisi oğlu. Əmisi oğlanları vəzifə alıb. Yox, e. Niyə rədd olsun ki? O kim oğlu? O da bizim işçidir. Bəli. Bəli, jurnalist. Gətsin o da asın belə. Sənətini göstər. Nətəyə hökumətdir, düz deyirsən, ay xala, sənin aldığın, sənə yedirdikləri çörək, adamın bacısını dəlixanada qala-qala pensiyasıdır. Əlbəttə ki, haram olsun. Bəs mənə də haram edib də, mənim də yolu küsələyə qoyub da, haram zəndə. Hüseyni deyir də ki, haram olsun, Hüseynə ki, gedib tamatın pensiyasıdır. Ki, siz də bilirsiniz, həmişə də ondan danlamırsınız, qardaşları da, xalq verir də danlayıb, o 5 qardaşdır, öz oğulları. Özü də danlamırsam, onun ağzına qarşı niyə belə elədim, eləməməliydim. 8 qardaşın 7-si yığışıb adama deyə bilmirlər ki, sən bir qadının pensiyasını necə yeyirsən? Pulu vermədiyinə qədər Allah'ın cəzasını düşəcək, altından çıxa bilməyəcək. Məni küçələdə qoy, bacım da məktəbə alır. Hələ ki, ütələmə. Axmaq, mən ağ bir şey arzada ütələmə. Alsa, o pulu dana bilməz. Hökumətin qabağında o pulu verməz. Ay xala, nə danacaq? Məştəqədə sənin oğlunun adı vardı, etibarnamı alıb qızın adına. Ki onun pensiyasının alınması üçün etibarnamı verirsin. Məştəqədə həkim çıxarılıb işdən ona görə. Qohumlar qabağını görmədi də gözü adamları deməli. Bəs hər dəfə deyirsən axı, nə təddi, ay oğul, bəs sən mağazını qoy. Bir gün sözlər vəd elədi, bir gün sözlər sənə qız alacağım, almadı. İndi biz gedirik bunun mənzilinə görə evi kim satıb ona? Evdəki adama kim satıb bunun evini? Bu adamı görmüyor. Ben ceza vermişəm ki, o mənə bir bağlı. Ona görə Allah'ın cezasını özgəsində koyu qazan da özü düşər. Özü düşər, altından çıxa bilməyəcək. Qanun var, qayda var. Allah'ın köməliyini qanun var. Dondurma, bəni. Aynə dağılmaq. Əri də. Alıb də verəcək. İllət məsələ. Yağın dərdi. Daşın dəliyində bulunur. Belə də əlbəttə. 3 il dərzində dövmən küçədəyəm. Soyumda şaxtadayım. O qohumun evində, bu dostun evində, bu yaxşı insanların sayəsində küçədə qalmadı deyilə. Bu isti evdə hamam şarayı, külək soyuq oldu səhərdə. Amma mən çöldə orada, mən 3 otalı öz evim ola ola. Özüm əmə evimə gəlib görmüşdüm 3 otalı necə evim. İndi ona görə də Allahın cəzasına düşəcək. Altından çıxa bilmək. Hökumətin qabağında qanun var, qayda var. Yox, çırmana dör, hepi bir yer. Ağala, adam dördüncü küçədədir, nə vaxt verəcək bu adam pulunu? Evdən almalıdır, verməlidir. Kimdən alacaq? Evi satıb, pulun da oğlun yeyibdir. Yox, evi satıb deyirəm, evi, adamın evi. Bir dəqiqə, Aybəl, bir dəqiqə. Hanım deyir ki, alıb, satıb, evini pulun qaytarmalıdır, ya da evi qaytarmalıdır. Çox sağ ol, hanım, Allah sizdən razı olsun. Haqdaşımsa. Amma sən burada idin də, hələ getdi onu deyin, biz ondan sağlarım. Hökumətin qalanda bir nadir həcdəmi, hökumətin qanunları ötürü, hökumətin imbalıq pulu, qadın pulu, uşaq pulu, əsgər ailəsinin pulunu mənim atam verirdi. Mənim atam verirdi. Onu bir dəqiqə, bir dəqiqə, gözlə, ağışa danışır, gözlə, gözlə. Mənliq deyil, mən işləmişəm, hələ şeydə atamla poçra, poçra səni yavrum atam. Mən işləmişəm.
heç kimin pulunu yiyə bilməz. Ged arxın, ged. Bəxala, sənin oğlun bu adamın pulunu qaytaracaqmı? Bunun evini alıb verəcəkmi özünə? Onun qarşı, qanunun qarşısında çıxır. Verməli, yox, vermir axı. Vermir. Ondan sonra verə. Belə Badam, Allah haqqı, biz dünən gedib bunu Türkanda dənizin qırağında bir komada tapmışıq bu adamı. 30 il. Çəkilişi də bütün sosial şəbəkələrdə doldu. Bütün ölkələr deyir, kömək eləyəcək, belə. İndi necə qalib, zərbələr vurandan sonra Paşinyan eləyir. Nə oldu Paşinyan, torpaqları vermirdin. İndi nə tərəf oldu verdin İlham Əliyev deyə. Bütün Azərbaycan sevinir. Bizim canımızı qoymuşuq vətənin. Sağ 2 il mən döyüş bölgələrində ermənilərlə atışmışam. Düşən komanda təlimlərində olmuşam, özünüz də bilirsiniz. Ki hər cür təlimləri görüb, canını qoyub, sağlamlığını itirmişəm, getdim satıya, ermənilərlə atışmamı onu da bilir şey. Məni də bu hala salmağı Allahın cəzasına düşəcək. 30 ildir bir torbalı olur, indi də məni 3 ildir. 4-cü də Allahın cəzasını da alır. Dənizin qırağında, unutsundan da. Fəliyyat dayağı, ne demişsəm bir, ben niyə də heç danışsam? Beslənməyin səbəbi odur ki, 4 ildir bu adam polis orqanlarına getməkdən yorulub. Amma bu adam pul verib bağlanıb. Pul verib bağlayırlar ki, uzadırlar. Atamda pul gəlçəni yorulub. Mən bilirəm. Prezident bana işçiləri də gələndə, onu tədə yaxşı pul verir. Qazılarınız da bura gələndə. Vallah billahi sən arxayın getkinən, arxayın axşam tərəfi gəl, axşam tərəfi gəl. Yox. Oğlumla danışar. Mənə Azər Gül Məmmədov bu polis təcrübəsini aparsın, ondan sonra gəl. Verə bilərsiniz. Telefon nömrəsi. Sən arxayın. Mən sənin pulumu, mənim oğlum gəlsə, mənim gözünü axsaladım. Və 3 ildir axsalar, niyə axsala bilmirsən? Ölməni kimi nə qədər qəddar olubsa, bacını da atıb dəlixanaya, qardaşı da atıb dəlixanaya, üstündən də gedir bacının. Təqaüdün alır. Təqaüdün. Xəstəlik təqaüdün alır. Dövlət tərəfindən verilmiş xəstəlik təqaüdün alır. Dəlixanadan etibarlanır da təqaüd alır. Bu qanun mədələri var, onu da bilir. Bu cəzasını alacaq. Neçə ildir alır bacımın pensiyasını? Hal-hazırda təzminatı da... Həmən qazinin... Həmən bu qazimizin evini satan, pulunu yiyən, bacısını dəlixanaya salan, bacısının pensiyasını da mənimsəyən Gülməmmədov Hüseyin Gülməmmədov Hüseyinin evinin qarşısındayıq. Dövlət adamları gəlir, o araşdırmalar gedir, haqlı, haqlı oldu, kim haqlıdır, kim haqsızdır, onu da bilinir. Bəli cəzasını qanun cəzasını alır. Gəl, İnşallah qanun cəzasını Hüseyin alacaq. Hörmətli qazi, Namiq bəy, gəlin gözləyək, polis gəlsin, indi Azər müəllimi də gəlsin, tapsın, aparsın polisə. Gedək görək bu polisdə bu adam izah eləsin ki, bizə niyə əl-qol atırdı. Qardaşını da tapıb gətirərlər. Hüseynin artı bura qapı açıb, zəbd eləyib torpağı, dövlətin torpağı zəbd eləyib. Nizamir oyuncu, hakimiyyəti... Dövlətin torpağından qovruyor. Xala! Bura sənin oğlunundur. Nətər oğlundur? Bura dövlətindir. Mən necə ala bilərik? Xanım, burada yaxınım. Bura bina deyə bina. Qadan alım sən. Binanın sağını solunu ala bilməzsən. Dövlət belə qanun tanımır. Dövlət belə qanun tanısa, mən... Qanunsuzdur. Qanunsuzdur, qadan alım. Bu boyda ərazini ki, zəbd edib, qanunsuzdur bu. Burada iş aparır öz üçün. Talabar düzəldir. Nə, yaşlılıq eləyir deyəm, buranı zəbd eləməlidir, cəmatın oynama yerini zəbd eləməlidir. Şey gələn kimi deyəcəm, tehrünü elə, o gəlsin, gəlsinlər, görüm xalqın pulunu niyə yemirlər. Və oğlu apab 24-cü polis bölməsində sıxışdırıblar, boynuna da alıb, dələ tuzluğu da subuda yedirilib. Deyəcək ki, nə xeyri var, cəmatın pulunu ödəmir. Nə deyirəm, mən deyəcəm, tuğanın pulunu gətirək yiyin. Sadəcə, siz nətədir, burada nizami icra hakimiyyətinin günahı var ki. Gəldib Hüseyin kimi qaziləri aldadıb evini satanlara, bu ərazini bu cür verirlər icariyə. Sonra biz burada gəlirik, dövlətin yolunda Azər kimi adamlar bizə əl-qol atır. Bizi vurmağa cəhd eləyirlər. Sən nə bilirsən ki, Azər kimdir? Azər kim olur olsun? Prezidentə yuxarıda öyle o. Bilirəm. Azər kimdir ki? Kimdir Azər? Sənin şəhərləyə 6 adam var. Nədir? 6. Azər mənə əl ata bilər? Sağa yox, çox şey əl ata bilər, amma dilini dişir. Azər heç nə ilə əl ata bilməz. Azərbaycanın qanunları var, qaydaları var. Verəcəm da, deyibsə verəcəm.
Yemeyim. Yeyibse yok et. Senin indi sana bu bize oğlum burada. Benim kolumdan vurdu, kadının kolundan vurdu. Hamısı da kameraya düşürdü. Heç kim. Hamısı da yaddaşladı. Mənim heç kardeşim Kincaq ol. Gəlmişsin, salam əleyhissalam. Allah qorusun. Heç kimə pulun yeyə bilməz. Get, deməcək, atmayın. Hara gedir, qazi pulunu tələb edir, evin tələb edir, qalıb küçələrdə. Hara gedir, polisi çağırmışıq, gəlsin, polis müəyyənləşdirsin. Nəyi sübut eləyəcək? Qazi bu duran buradadır, gözümüzün qabağındadır da, qalıb küçələrdə. Buralar da zəbt olunur. Padval da zəbt eliblər, buranı da zəbt eliblər. Kim zəbt eliblər? Hüseyin bəy. Kim? Hüseyin. Padvalı zəbt eliblər, buranı zəbt eliblər. İndi bizə deyirlər ki, bura bələdiyyənin torpağı olduğu halda, dövlətin torpağı olduğu. Biz jurnalistə burada Çinlə təpi atırdı Azər bəy. Niyə görür? Deyirsən, sən çıxarsan burdan. Deyirəm, ha, kişin oldu, mən küçədəyəm. Dövlətin torpağındayım. Sən kimsən mənə qovursan? Niyə qovursan? Heç də, qardaşı dələduzluq eləyib, qazinin evini satıb, qazinin bacısını soxub dələxanıya. İndi cəmat evini istəyir, pulunu istəyir, vermir. Elə elə uşaq deyil o, elə meyil. Hüseyin? O şey qardaşlar zaten. Bu qardaşlarından cinəyimiz yoxdur. Hüseyin deyil yəni. De, adam duranı burada da canlı qazi buradadır. Qazinin evini satıbla. Kim deyirdi? Allah kömək. Ana bacı da oturub burada deyir, gələr pulunuzu verər. Evim sənə pul düzəldirəm, sənə ev alacam. Bax bir ay deyir qaldım burada, yenə soyuqdan aşağıda içəridən bir yorğan döşək vermişdi. Yenə bir evdi yeməyi hazırlayırdı, yenə Hüseyin verirdi pulu. İki günləri su verib pulunu verirdi. Mən burada yatıb qalırdım. Kimin sənin başı? Ondan sonra da ki, gördüm mən... Satmışdı evinə pulun verir. Nə, pul vermədi, eləmədi, yenə 100 kəs... Satmışdı, bir damal idi, ucqarlıqda bir damal idi. Oğlanın yeni gəldi. Dəmişin qırağında, qırın üstündə bir dəmal idi. Şahit olunursa, efəmiz təzdən açılır.